Bugün Prezident İlham Əliyev Xocalı Hava Limanında olub, Xankəndidə Qarabağ Universitetində görülən işlərlə tanış olub. Əsaslı təmir və bərpadan sonra Qarabağ Otelinin açılışında iştirak edib. Kongres mərkəzinin təməlini qoyub. Əsaslı təmir və bərpadan sonra Palas Otelinin açılışında iştirak edib. Sonra Prezident Şuşada İsa Bulağı İstirahət Kompleksinin, Su Təmizləyici Qurğular Kompleksinin, Aşağı Gövhərağa Məscidinin, Dövlət Xidmətləri Mərkəzinin əsaslı təmirdən sonra açılışlarında iştirak edib.